Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə mas hazırda 1,5 sotda, sot yarımda tikilmiş 3 otaqlı ümumi tikili sahəsi 100 kvadrat olan 6 qaraj bir ev təqdim edirik. Ev tikilib, üstü örtülüb. Yəni belə bir vəziyyətdə satılır. Kupçalıdır. Masazır qəsəbəsində yerləşir. Qoşaqaşdan tikilmiş evdir. Ve tikilib elektrik işi görülüb, şikatur vurulub. Evin kosmetik işləri qalıb. Ümumi sahə 100 kvadrat da təkrarlayıram. Qoşaqaş tikilib. Kupçalıdır. Ve bu vəziyyətdə evin qiyməti 35 min manatdır. Tam təmirli isə bu evi 45 min manata almaq olar. Yəni 45 min manat verib, təmir elətdirib götürmək olar. Satıcı tərəfindən təmir olunur. Bu vəziyyətdə isə evin qiyməti 35 min manatdır. 3 otaq, mətbəx, sanitar qovşağından belə geniş dəhlizi var. Buradan hamısı görsənir. Otaqlar hamısı genişdir. Hamısının pəncərəsi var. Yeni videomuzu izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.